Sharq Turkiston xalqining beshidagi fojia va baloyi opat kun sayin kuchaymoqda. Xitoy kommunistlarining Sharq Turkistondagi atalmish tarbiyalash markazlari nomidagi turmalari to'lib ketganligi uchun maktab, masjid qatorliq joylarning hammasi lager va turmalarga o'zgartirilmoqda. Dajuyan Torna 23 sentabrdagi xabarga asoslanganda Xitoy tajovuzlari Sharq Turkistonda ta'sis qilingan yig'ilish lagerlarini xalqaro jamiyatning oldida inkor qilayotgan bir vaqtda lagerlar jiddiy shaklda bo'shatilmoqda. Xitoydagi bir turma xodimining Dajuyan Torga aytishicha, lagerlarga solangan 5000 kishi Xilonjang o'lkasining Taylay shahridagi turmalarga yetkazilgan. Ularning salohiyatini bildirgan hech qanday bir kimlik yo'q bo'lib, faqat Xinjianglik mahbus deb yozilgan. Amallıq saqlıqçı və saqçılardan bunun aşkarlaşqa bolmaydığan dövlət məxfiyyətliyi ikənligi haqqında kafalətnamə qol qoyuş tələb qılınğan. Amerika Energiya Uçur İdarəsinin bayanatına əsaslanğanda bu ilin aldınqı 6 ayı da Amerika ən köp xam neft eksport qılğan dövlət Xitay bolğan. Bu məzgildə Amerikanın günlük oturuş xam neft eksportunun 1 milyon 800 min silindir bak boğallıqı, bunun təxminən 378 min silindir tonunu Xitay seti bağlan. İran Prezidenti Rouhani Trump'nın posiyasının hiç ümit bəməgəlligini etdi. Birleşken Devletler Teşkilatı'nın 73. növətlik çoğun yığınığı qatnış üçün yürük kəgən İran Prezidenti Rouhani, Amerika taratqıçılarının məsulları bilan ötkizgən yığında yadro münazirləri haqqında toxtaldı. Amerika Prezidenti Trump bilan görüşüş məsələsi də İran bilan Şimali Koreyanın bir-birge oxşatılışının muvafiq bolmaydığını bildirdi. Həm də Trumpın mühim bir kelişimdən heç qandaş səbəb göstərməsindən çəkinməsini, İran xalqına embargo arqalıq təhdid salğanlığını, içki işlərə aralaşqanlığını təkidləb, onların asallı göz yumduğun işlər əməsliyini etdi. İsrailiya Rusiyanın S-300 tipli hava müdafiə sistemisini yox qılışqa urunğanlığını etdi. Rusiyalik hərbi mütəxəssis Koruchenko Rusiyanın Suriyaga S-300 tipli hava müdafiə sistemisini yetkigəndə və tapşırğanda bexəterlik tədbiri eliş kerekligini ağaqlandırdı. O, İsrailiyanın Rusiyanın Suriyadakı hava müdafiə sistemisini yox qılış üçün hərəkət qılıb atqanlığını etdi.